Demək olar ki, bəlkə də jurnalın tam korreksiyasına sahib olan insanlardan biriyəm. Füyuzatdakı düşüncələrlə mənim düşüncələrim arasında eynilik və belə həddindən artıq çoxdur. Füyuzatın mənəvi dəyəri onun maddi dəyərini də yüksəldir təbii ki. Füyuzat koç vasitəsilə, müxtəlif vasitələrlə Türkiyəyə gedirdi. O dönəmdə çıxan jurnallar Osmanlı dövlətinə, olanın cəmiyyətinə təsir edirdi.